Siz nə gözləyirdiniz ki, ermənilərdən? 100 min dollar. Sizin də dediyiniz kimi, paytaxt İrəvanın mərkəzində 2 lüks kvartira deməkdir. Eyni zamanda həmin pula, həmin bölgədə kirantısın özündə məhəlləli bir neçə ev tikib və özünün gələcəyini, işini qura bilərlər. İcevana gedəcəyik deyir. Hara gedirlər, yetsinlər. Əsas budur ki, dövlət onlar üçün gələcəyə hesablanmış artıq təməl, fundament, maliyyə fundamenti yaradır. Maraqlıdır ki, Natiq bəy, onlar deyirdilər ki, bunlar bizim ərazimizdə, bizim evimizdə, hətta onlardan biri, iki evdən birinin sahibi evini belə yandırırdı ki, azərbaycanlıların əlinə keçməsin. Necə olur ki, o pulu görən kimi artıq mövqe dəyişir? Ermənilərin vətən anlayışı heç bir zaman olmayıb. Əmin olun. Onlar üçün günəş altında yer dünyanın istənilən bir bölgəsində verin, o onlar üçün vətəndir. Baxın, başqalarınınkini özününküləşdirmə xisləti yalnız bunlara xasdır. Bax, mətbəxləri varmı? Bütün Azərbaycan mətbəxidir. Musiqiləri varmı? Hamısı Azərbaycanın musiqisidir. Toylarında Azərbaycan musiqisinə oynayırlar. Yəni, mədəniyyəti, tarixi, hər şey. Deyilər Ermənistan musiqisidir. Heç nə yoxdur bunların. Hamısı oğurluqdur. Hətta bayraqları belə oğurluqdur. Tarix də süni şəkildə yaradılmış, yazılmış bir tarixdir. Bunlar bütün zamanlarda geosiyasi alət olaraq istifadə olunub qlobal güclər tərəfindən. Bunu ermənilər özü də bilir. Məhz bu tendensiyanı, bu psixoloji vəziyyəti dəyişmək üçün Nikol Paşinyan cəmiyyətə bunları anlatmaq istəyir. Əslində, Azərbaycan prezidentinin bu yöndə konkret bir açıqlaması da var. Yəni, yanlış ideoloji ilə cəmiyyəti intihara sürükləmək olmaz. Hədəflər doğru dürüst olmalıdır ki, bugün yenidən sıfır nöqtəsinə bir cəmiyyət, bir dövlət qayıtmasın, zamanında işğal etdilər və düşündülər ki, bitdi. Baxın, bugün son deyilən əslində başa dönüşdür. Və bunlar nə deməkdir? Bu deməkdir ki, niyyətiniz nədirsə, son mənziliniz o olacaq. Bunu əslində Azərbaycan prezidenti bunu mesaj verir erməni cəmiyyətinə ki, hədəflərinizi insani dəyərlərlə doğru, dürüst müəyyənləşdirin ki, 10 illər keçəndən sonra başınıza dəmir yumruqlar dəyməsin. Yəni, yalancı ideolojilər, miflər, miyatsumlarla cəmiyyəti bir yerə qədər yatırda uyuda bilərsiniz. Ancaq sonda bir də haqqın geriyə dönüşü var. Ən azından bunu təcrübədə sınadılar. Yəni, niyyətiniz nə idisə başınızda çatladı. Niyə? Çünki haqq deyildiniz.